xalq artisti Aygün Kazımova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkdi. Pop diva xalq artisti İqar Muradovla arxiv görüntülərini izləyiciləri ilə bölüşdü. Sözü gedən görüntülər böyük maraqla qarşılandı. Son günlər bir çox xəbərin, yazıların altında məhz xalq artisti Brilliant Dadaşovanın şərhlərini görürük dedik, ürəyini boşaltdı. Gənclərimiz maariflənməlidirlər, bir. İkincisi, bir çox insanlarımız, əfsuslar olsun ki, biraz savadsızlaşma bizdə inkişaf eləməyə başlayır. Və ona görə bəzən dayana bilmirəm, yazıram. Bilmem indi keçəndə gecəsiz günahımda bəzən yaxşı qarşılanır, bəzən biz, amma mənim üçün fərqi yoxdur necə qarşılanır. Mən ürək sözümü deyəcəyəm, kim istəyir beyənər, kim istəməz beyənər, onların öz problemi. Mən gənclərin anası, yaşlıların bacısıyam, söylədi Brilliant xanım. Çalışıram ki, yanlarında olun. Mənim, çünki mən öz millətimizi çox sevirəm. Bizim çox gözəl xüsusiyyətlərimiz var. Millət olaraq, o məsələ də ancaq bizdədir, birbirimizə ətin yesək, sümüyünü atmarıq. Doğrudan da sümüyün birbirinin ətin yesəkdir, amma kəşə ətin də yeməsəkdir birbirimizin, o bəla olardı. Xalq artist Alim Qasımov və qızı əməkdar artist Fərqanə Qasımova yeni duetlərini təqdim etdi. Sənətkarlar birgə Qarabağın türküsü mahnısını ifa etdilər. Mahnının sözləri Mətin Mirzəyə, musiqisi isə Günel Əlizadəyə məxsusdur. Üçləyini bayrağım göylərdə sürsün, üzəri bəstəsin. Əməkdar artist Lalə Məmmədovanın bu sözləri çox danışılacaq. Bir sözlə məni öldürmək istəsə, bir kəlmə sözlə öldürə bilərsiniz. Yəni, bu deyirləri zəif tərəflər bir deyilə, mən zəif tərəfləri deyəndə, yəni düşmən artıq bilir də sən nə ilə vurmaq olar. Bir sözlə də dağ üstündə qoya bilərəm. O, Brilliant Dadaşova ilə barışığından da söhbət açdı. Bəzi insanlar Murad Arifi günahkar çıxartdı bu məsələdəki Lalə xanımı. O, yaxşı mənə dedim ki, ay Murad, dedin, çəkmişsiniz, bunu elə verərdiniz ki, daha indi yəni, orada başqa hadisələr də vardı. Nəysə, da keçdi. Amma Murad da sevinən insanlardır, əslində təşəbbüskarlardan birisi də elə Murad idi. Nə deyim, nə gözəl ki oldu. Paylaşdığına görə ona əsəbləşdinizmi, çəkdiyinə görə və yaxud da? Siz necə, qarşı tərəfi də axı insanlar biraz günahlandırırlar. Mən də o situasiyanın içində olan bir insan kimi bilirdim ki, orada başqa şeylər də, yaxşı hadisələr də olmuşdu, amma heyif ki, yəni onu... Negatif biraz rəy, o kim oldu? O da mənim üçün önəmli deyil. Zaten zaman her şeyi koyur yerine. Müğənni ve bestekar Pərviz Mahmudov yeni mahnısını dinleyicilerinin ixtiyarına verdi. Ağrısı Mənim adlı yeni mahnının musiqisi sənətçinin özünə, sözleri Mətanət Firquliyevaya aranjumanı isə Cəmal Qurbanova məxsusdur. Fotoqraf Azad Qasımzadənin kamerası önüne keçən Mahmudov yeni mahnısı üçün xüsusi fotosesiya da etdirdi. Qəlbimdə sevgimin yarası, gözünü çoxdan tutub mənim, qanatmaq olmaz dərin. Stilist Elnur Həsənov deyir ki, indi hər kəs eynidir. Hamı bir-birini oxşuyur indi bugün sənətdə, görsənən müğənlər. Mütləq şəkildə xanımların saçları hamısı qaynaq saçdır. Heç kəs risk eləmir uzun saçlarını kəstirsin və yaxud ki, makyajdan hamının qaşı eynidir, bədən quruluşu eynidir. Yəni, eyniliklər gedir. Deyirlər ki, siz ən bahalı stilistlər sırasındasınız. Yox, sadəcə olaraq seçici deyərdim. Xanəndə Eldəniz Məmmədovun evindən xeyir iş sədası gəldi. Sənətçinin qızı Nəzrin Kamran adlı bəylə nişanlandı. Paytaxt restoranların birində baş tutan məclisdə şov-biznes nümayəndələri də iştirak etdilər. Çoxdandır gözə dəyməyən aktyor Oqtay Mehdiyevi nəhayət ki tuta bildik. Ay Oqtay müəllim, haralardasız belə? Niyə görünmürsün? Son zamanlarda filmlərdə yoxsuz. Buna səbəb nədir? Filmin özü daha böyük olmalıdır ki, bəlkə biz qanırarda nəsə fikirləşə deyək ki, yaxşı, bu filmdə işləməyə dəyər. Ya da ki, maddiyyat olmalıdır. Hazırda daha çox teatrlara üstünlük verirəm, söylədi aktyor. Biz orada... Nəfəs ala bilirik, dərindən nəfəs ala bilirik, ruh tərəfimizi doydura bilirik.
hələ ki orada sənət var. Müğənni bəstəkar Murad Arif mərhum həmkarı Rəhim Rəhimlinin arxivinə sahib çıxdı. O bu haqda sosial media hesabında məlumat yaydı. Qeyd eləyək ki, Rəhim Rəhimli ötən ilin sentyabrında dünyasını dəyişib.